Salam əziz tələbələr, bu günləri Kahoot Quiz 2 suallarının izahına baxırıq. Bu sualların hamısı Dimin kitabındandır, biraz çətindir, ona görə də keçək suallarımızın həllinə. İlk sualımız şəkil əlaqələrinə aid sualdır. Bizə belə bir şərt verir ki, 3 ədəd şəffaf şüşə üzərində naxışlar çəkilib. Aha, 3 dənə şüşəmiz var və şüşələr bir-birinin üstünə qoyanda alınan görüntülərə görə, bax bunlar görüntülərdir. Yəni bax bu görüntü birinci ilə ikinci şüşəni üst-üstə qoyanda alınır. Bu görüntü birinci ilə üçüncü şüşəni üst-üstə qoyanda alınır. Bu görüntü isə ikinci ilə üçüncü şüşəni üst-üstə qoyanda alınır. Deməli, alınan görüntülərə görə birinci şüşəsindəki naxışı tapın. Bax ümumiyyətlə belə suallarda həmişə nə edirsiniz? Bax bizdən birinci şüşəni istəyir də görürsüz. Variantlarda baxın birinci hissəni istəyir. Birinci hissəni istəyirsə baxın birincilər hər ikisində bax 3 dənə şəkliyin görürsüz bunlarda birincilər var da. Yəni bu iki şəklin arasında ortaq olanları götürürsüz həmişə. Yəni bax bu var axırıncı 2 ilə 3-dür. Bax məsələn fikir verin, bax burada 3 bucaq var görürsüz 1 ilə 2-də. Amma 1 ilə 3-də 3 bucaq yoxdursa deməli 3 bucaq ikinci şəklə aiddir. Baxın 2 ilə 3-də də 3 bucaq var. Yəni ən azından məndə 3 bucaqlar olmalı deyil. A bəndi səhvdir, C bəndi səhvdir. Baxın bu 3 bucaqlar. Çünki ümumiyyətlə bunun qısa yolu odur ki, birinci şüşəni istəyirsə bax birlərin ortaq olan hissələrini götürsün. Baxın bu iki şəkildə birincilər biri burdadır, biri də burdadır da. Yəni bunlarda ortaq olan nə var? Bax bu 3 bucaqlar deyil, 3 bucaqları çıxdım. Bax bu dairənin bu sağ tərəfi yoxdur. Bax burada var amma burada yoxdur. Görürsüz bu dairənin bu tərəfi yoxdursa, nə bu birinci şüşəyə aid deyil də. Ona görə bax məsəl üçün zaten C-ni çıxacaqdı. Bax B-ni də çıxdıq. Gördünüz? Zaten bizim cavabımız qalır D bəndi. Baxın həqiqətən ortaq olanlar baxın bir bunlardır. Bir də baxın bu tərəfdir. Görürsüz? Bax bu hissələr. Yəni bu ikisi bizdə ortaqdır. Cavabımız olur D bəndi. İkinci sualımıza baxırıq. Bu da şəkil ardıcıllığı mövzusuna aid sualdır. Baxın bizdə belə bir 3 dənə fiqur ardıcıllığı verir. Dördüncünü istəyir. Baxın adicə bir şey deyim. Baxın bax nöqtə ilə baxaq birinci. Bax nöqtə baxıq görürsüz bu tərəfdədir. İndi burdadır. İndi burdadır. İndi yuxarıda olmalıdır. İki nöqtə saat əqrəbində hərəkət edir hər dəfə. Bax burdadır. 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 İndi nöqtə bax yuxarıda olmalıdır. Nöqtənin yuxarıda olduğu zaten ya A-dır ya da C bəndidir. Ha, indi digər nəticə baxıram. Baxın, məsəl üçün, bax, bu üç bucaq nədir? Hələsi elə bir ki, belə deyil, saat əqrəbində hərəkət edir. Bax, bu üç guşəli ulduzdur, görürsünüz, üç guşəli ulduz. Bu, beş guşəli ulduzdur. Bax, ki, saat əqrəbində bir dama gəlib, olub beş guşəli. Bax, bu beş guşəli ulduz yenə saat əqrəbində gələndə yuxarı gəlməlidir axı. Bax, bunu diqqətlə saysaz, olar 7 guşəli. Baxın, 3, 5, 7, indi bu ulduz bura gəlməlidir və 9 guşəli olmalıdır. Yəni, bax, A bəndində kimi. Digər ulduzu isə, baxın, bu nəsə guşəlidir? 3, 4, 5, 6, 7, 8, 9, 10 guşəlidir deyəsən. 3, 4, 5, 6, 7, 10 guşəlidir, bəli. Bax, bu 10 guşəlidir. Sağa gəlib olub, baxın, 1, 2, 3, 8 guşəli. Yenə gəlib, yəni aşağı düşüb olub. 6 guşəli, indi burada olmalıdır və 4 guşəli olmalıdır. Görürsünüz, eynən 4 guşəli kimi. Cavabımız olur A bəndi. Növbəti sualımız da şəkil əlaqələri mövzusuna aid sualdır. Bax, bizdə belə bir açar verib, deyir ki, hansı uyğundur? Yəni, variantlardan hansı uyğundur? Yəni, bax, bu açarın, bu naxışına əsasən biz bu tapmalıq ki, bu açar hansı qıfıla məxsusdur? Bax, əksəriyyət bunu normalda götürür B bəndi yazar. Çünki, baxın, B bəndi tam oxşuyur. Amma cavab B bəndi deyil. Bax, belə bir tema var burada. Biz bu açarı qıfıla necə salırıq? Arxadan salmayacaq ki, bax, açarı özümüzə tərəf döndərib, qabaq tərəfdən salmalıyıq da. Baxın, bu açarı özümüzə tərəf çevirib, yəni bu açarın bax, bu hissəsini, elə bir ki, əlimizdə tutub burada, bax, bu uc hissəsini isə kilidə salmalıyıq da, düzdürmü? Bax, burada eləyəndə bunun güzgək salınır. Yəni, bununla bu bir-birinin güzgəksi olur. Yəni bu B bəndi o vaxt uyğun olar ki, bax, bu açarı biz arxa tərəfdən salsaydıq, baxın, elə ki, bunu sadəcə biraz bu yana döndərsək, zaten B bəndi alınır arxa tərəfdən salanda. Bax, biz bu açarı döndərib, yəni kilidi qabaq tərəfdən açırıq, özümüzə tərəf. Yəni açarı əlimizə götürürük, yəni özümüzə baxan tərəfdən olur da kilid. Bunun ən qəşəng yolu nədir? Bax, bunu, elə ki, bu deyil, bu deyil də amma cavab, bunun güzgəksin. Yəni, bax, cavabımız D bəndi olur. Bax, həqiqətən bu fiquru, bax, bu açarı götürüb, döndərib, bax, bu naxışlar, elə bir ki, bunu, belə deyək də, bax, fikir verin, burada 3 dənə hərf var, bax, biri budur, biri C hərfidir, biri də kvadratçıdır, görürsünüz, 3 dənə. Bax, bunlar onsuz da, bax, burada var yalnız,
Görürsünüz bu hissə. Düz B-də də var, amma B-də deyim də problem nədir? Yenə də deyirəm, açarı özümüz tutub, yəni bu açarı tutub əlimizdə döndərəndə bax eynən bu alınır. Bir dən bu hissəni fərz eləyə bilsəz, bax gəlin lap silim ki, rahat görə biləsiniz. Bax bir dən bu hissəni silib fərz eləyə bilsəz, yəni ondan sonra görəcəksiniz ki, həqiqətən D bəndi olur. B bəndi isə arxa tərəfdən salanda olur. Axı biz külüdün arxası boşdur. Biz bunu açarı bura sala bilmərik. Bu güzgəks olur. Bunu döndərib salanda baxın D bəndindəki kimi alınır. Növbəti sualımıza baxırıq. Bu da əslində çox elə də çətin sual deyil, rahat sualdır. Baxın, diqqətlə baxsaq, burada qarşı-qarşıya olan sözlər bir-birinin tərsidir. Baxın, leylə yel bir-birinin tərsidir. Ləklə kəl bir-birinin tərsidir. İndi burada yazılsa yazın tərsi olmalıdır. Yəni yazın tərsi nədir? Zay. Cavab olur D bəndi. Növbəti sualımıza baxırıq. Bu sual da təxminən belə desək tələzlər tipli sualdır. Baxın, A-da 9-dur, dad 12-dir. Yəni burada A-dır, A var. Bunlar cəm kimi götürməliyik. Bax, bunları tərəf-tərəfə toplayanda nə olur? Baxın, 3 dənə D olur, 3 dənə A yazıram. 3 A, 3 dənə D. Nəyə bərabərdir? 12 ilə 9-un cəmi olur 21. Bunların cəmi bizə bərabərdir 21-ə. 3 A 3 D 21 isə hər tərəfi 3-ə bölsəm onda 1 A 1 D nəyə bərabərdir? 7-yə. Məndən zaten A D-ni istəmir, cavabım olur 7. Yəni A bəndi. Növbəti sualımıza baxırıq. Qəşəng sualdır, yeni sual tiplərindən biridir. İmtahanlara demək olar ki düşməyib, amma illa ki bir gün belə sual yəqin ki imtahana salarlar. Baxın, deyir ki, boş çərçivə hansı variantdakı şəkillə əvəz olunsa düzgün fiqurlar alınar. Bu nə deməkdir? Ya burada yarımçıq fiqurlar verib. Ha. Bu çərçivə hansı variant olmalı ki, bu fiqurlar tamamlansın da Lorin diləsi. Və nad olaraq fikir verir. Bax bu yarım dairə var, ha, görürsüz. Bunu tamamlamaq üçün bir dənə belə bir hissə lazımdır bizə. Bax, yəni burada belə bir hissə olmalıdır. Belə bir hissə olan variant da B deyil, C deyil, D də deyil. Görürsüz, ya A-dır, ya Y variantıdır. Bir də bax məsəl üçün fikir verin. Bu aşağıdakı hissə var, ha, görürsüz, bu kvadrat. Bunu tamamlamaq üçün bunun yuxarı hissəsi lazımdır. Yəni bizdə belə bir şey olmalıdır. Bu da olan bir dənə A bəndidir. Görürsünüz, bax 2 dənə hissə ilə tapma olur. Y-də məsələn özü verib. Digərlərindən tapma olur. Bax burada 2 dənə xəttlər var. Görürsünüz, bax bunları tamamlamaq üçün belə xəttlər lazımdır. Bax onlar zaten burada var. Bax məsələn bunu tamamlamaq üçün belə bir şey lazımdır. Görürsünüz, burada var. Yəni çox rahat sualdır əslində. Biz diqqətli olub sürətli formada bu sualı tapmaq olar. Cavabımız oldu A bəndi. Növbəti sualımız ədəd şəkil əlaqələrinə aid sualdır. Baxın, 34 ilə 17 bizdən sual istəyir. Və diqqətlə baxsanız elə 34 17 təsadüfən bölünür. Bax 44 təsadüfən 11-ə bölünür. Bax 24 də təsadüfən 12-yə bölünür. Bax necə eləyir? 24-ü 12-yə bölürəm. Neçə eləyir? Eləyir 2. Alınan bu 2, yəni bu alınan bu cavabı da 4-ə vururam olur 8. Özümdən 4-ə vururam. Bax məsələn 44-ü 11-ə bölürəm, alırım 4. 4-ü də 4-ə vuranda olur 16. İndi 37-ni 34-ü 17-yə böləcəm, alacağam 2. 2-ni də 4-ə vuranda alacağam 8. Yəni cavabımız olacaq A bəndi. Növbəti sual da ədəd şəkil münasibətlərinə aid sualdır. Bu biraz çətin sualdır. Bax, nəyə fikir vermək lazımdır? Baxın, qıraqdakı ədədlər, fiqurlar görsünüz müxtəlif bucaqlara sahibdir. Bu da ortadakı isə 6 bucaqlıdır. Baxın, ortadakı fiqur 6 bucaqlıdır. Bunu qeyd eləyək. Bax, bu neçə bucaqlıdır? 3 bucaq. Bax, 6-dan 3-ü çıxıram. Neçə eləyir? Alınır 3. Yəni bu 3 bucaqdır axı. Ona görə 3-ü çıxıram. 6-dan 3-ü çıxıram, alınır 3. Bu içindəki ədəd var, 6. 6 üstünə həmin o aldığım 3-ü gələndə olur 9. Bax, məsəl üçün. Bu 6 bucaqdır da, hə? Bu da 5 bucaqdır. 6-dan 5-i çıxıram, olur 1. 3 üstünə 1-i gəlirəm, olur 4. Məsəl üçün. Bu 6 bucaqlıdır. Baxın, bu da 6 bucaqlıdır. 6-dan 6 çıxanda 0, 8 üstünə 0 gələndə olur 8. Bax məsələn bu neçə bucaqlıdır? Bax 1, 2, 3, 4, 5, 6, 7, 8 bucaqlı. 6-dan 8-i çıxanda eləyir mənfi 2. Düzdürmü? 6-dan 8-i çıxanda mənfi 2 eləyir. Demək ki, 5 üstünə mənfi 2-ni gələndə, bax 5 üstə gəl mənfi 2. 5 çıx 2 eləyir, yəni 3. Bax məsələn 6 bu neçə bucaqlıdır? Bu 7 bucaqlıdır. 2, 3, 4, 5, 6, 7. Bu 7 bucaqlıdır. Baxın 6-dan 7-nin çıxanda mənfi 1. 2-nin üstünə mənfi 1 gələndə olur 1. İndi cavabı necə tapırıq? Bu 6-dır, bu 4 bucaqdır da. 6-dan 4-ü çıxıram olur 2. 7-nin üstünə 2-nin gələndə olur neçə? 9. Cavabımız olur B bəndi. Növbəti sualımız da ədəd şəkil münasibətlərinə aid sualdır. Ümumiyyətlə bu cür suallar təxminən pizza tipli suallara oxşuyur.
Yəni belə suallar demiş ki, ya qarşı-qarşıya baxırıq, ya da ardıcıllıq kimi baxırıq. Baxın, burada ardıcıllıq kimi baxacağıq. Rəqəmləri cəmidir burada. Baxın, bu rəqəmləri cəmi neçə eləyir? 1. Bu neçə eləyir? Rəqəmləri cəmi 2. 21-in rəqəmləri cəmi 3, 31-inki 4, 50-nin rəqəmləri cəmi 5, 51-inki 6, 52-si isə 7. 1, 2, 3, 4, 5, 6, 7. Bizə nə lazımdır? Rəqəmləri cəmi 8 olan. O da cavabımız olur 62. Yəni C bəndi. 6 ilə 2-nin cəmi bizə verir 8. Bu sual çox maraqlı sualdır. 10-cu sualımız. Bu sualdan 6-7 tip Dimin kitabında yer alıb. İlla ki bir gün magistratur və yaxud dövlət qulluğu imtahanlarında bu sual ümidvaram ki istifadə olunacaq. Əslində belə çox çətin görünməyinə baxmayın, çox asan sualdır. Bax, birinci bir şey deyim burada, nəyi bilmək lazımdır? Bax, bu düz bucaqlı üst bucaqdır normaldır, düzdürmü? Düz bucaqlı üst bucaqda, yəni düz bucağı əmələ gətirən tərəflər adlanır katet. Digər tərəf isə adlanır hipotenuz. Baxın, burada əsas bizim işlərimiz katetlərlədir. Bax, məsəl üçün 40 necə alınır? Baxın, 40-ın katetləri budur da, düzdürmü? Biri budur. Biri də budur, görürsüz? Bax, bu katetlərin elə bir ki uzantısı ilə. Bax, bu bunun elə bir ki bu katet deyil. Bunu hipotenuzdan uzaqlaşdırın. Elə bir ki bunu ya bu yana götürərəm ya da bu yana. Təbii ki hipotenuza yaxınlaşdırmayın. Hipotenuzdan uzaqlaşdıranda küncdəki ədədim hansıdır? 5. Bəs bu katet hipotenuzdan uzaqlaşdıranda hansı olur? Görürsüz 8. İndi 5 ilə 8-dən 40-ı necə alaram? Təbii ki vurmaqla. 5-i 8-ə vururam 40. Bax, məsəl üçün davam eləyək. Aha. Məsəl üçün. Baxın, 30. 30 necə alınıb? 30-un katetləri bura ilə buradır. Bu katetin uzantısı 3-dür. Yəni dartıb küncə götürsəm, bu katetin də uzantısı 10-dur. 3-ü 10-a vuram olur 30 və s. Sualın mahiyyəti odur. Sualın mahiyyəti ibarətdir bununla. İndi nə edirik? Bax, ABC-ni tapmaq lazımdır. A budur da, hə? Bu A-nın katetləri bunlardır. Bunun uzantısı 11-dir, bunun uzantısı 9. 11-i 9-a vuram olur 99. A oldu 99. Çıxılsın. B üstə gəlcək. Bax, B neçədir? Bax, B-nin katetləri biri budur, biri də budur. Bunun uzantısı 4-dür, bunun uzantısı isə 9-dur. Görürsüz? Dartıb uzatsan. 4-ü 9-a vuram olur 36. Üstəgə bir dənə qaldı C-ni tapmaq. C də ki, bax buradadır. C-nin katetləri biri budur, biri də bu. Bax, bu katetin uzantısı 5-dir, bunun uzantısı isə 3-dür. 5-i 3-ə vuram 15. Deməli, 36 ilə 15-in cəmi olur 51. 99-dan da 51-i çıxanda olur 48. Cavabımız olur B bəndi. Növbəti sualımız cədvəllər mövzusuna aid sualdır. Necə həll olur? Baxın, ümumiyyətlə cədvəllərdə ya sətir ya sütun boyunca baxa bilirik dikdə biz. Baxın, elə bir ki, 8 ilə 2-ni topluyursunuz. Bu ikisini topluyursunuz. Neçə elədi? 10. 2-yə bölürsünüz. Bölürsünüz sonra 2-yə. 8 ilə 2-ni topladım 10. 2-yə böldüm oldu 5. Vurursunuz bu aşağıdakına olur 25. Yəni bunları toplayıb alınan cavabı 2-yə bölüb vurursunuz aşağı. Yaxud nə demək, bunları toplayıb buna vurub axırda alınan cavabı 2-yə bölürsünüz. Belə də alınır. Bax, 7 ilə 3-ü toplayıram 10. 2-yə bölürəm 5. 5-i vururam 4-ə olur 20. 6 ilə 4-ü toplayıram. Olur 10. 2-yə bölürəm 5. 3-ə vururam olur 15. İndi 7 ilə 5-i toplayacağam, olacaq 12. 12-ni 2-yə böləcəm, olacaq 6. 6-nı da bu 2-yə vuranda olur neçə? 12. Cavabımız olur A bəndi. Növbəti sualımız ardıcıllıqlar mövzusuna aid sualdır. Rahat sualdır, elə də çətin sual deyil. Baxın, 1-dən 1,5-i gəlib, yəni 0,5 artıb. 1,5-dən 2,5-ə gəlib, yəni 1 vahid artıb. 2,5-dən 4-ə gəlib, yəni 1,5 artıb. 4-dən 6-ya gəlib, yəni 2 artıb. 6-dan 8,5-ə gəlib, yəni 2,5 artıb. Baxın, 0,5 1, 1,5 2, 2,5, yəni 0,5 vahid artırdı hər dəfə. 1,5 2, 2,5 indi 3 vahid artmalıdır. 8,15-in üstünə 3 gələndə olacaq 11,5, yəni cavabımız odur. Həqiqətən də 11,15-in üstünə də 3-ü idi axı burada. 3,15-i sonra gəlsəm olacaq 15. Yəni elə də çətin sual deyil. Qəbula bir dəfə belə bir sual düşmüşdü. Cavabımız olur C bəndi. 13-cü sualımıza baxırıq. Bu sual həqiqətən çox qəşəng sualdır. Belə bir şərt verib ki, şəkildəki hər bir xanaya yazılan ədəd
Onun altında yerləşən iki xana yazan ədədlərin cəminə bərabərdir. Bu nədir? Ayrıca bildiyimiz piramida tipidir. Yəni bu ikisinin cəmi yuxarıdakını verir. Yəni bu ikisinin cəmi yuxarıdakını, bu ikisinin cəmi yuxarıdakı və s. Bizim sadə bildiyimiz piramida tipli suallardan biridir. Deməli, nə edirik indi? Bizə deyir ki, bu şəkildə ən çoxu neçə tək ədəddən istifadə oluna bilər? Neçə dənə tək ədəddən və özü də ən çoxu? Bax, ümumiyyətlə belə bir söhbət var. Tək ədəd olmaq üçün burada, bax, təkin üstünə tək gələndə normalda cüt verir. Cütün üstünə cüt gələndə cüt verir. Cütün üstünə tək, yaxud təkin üstünə cüt, yaxud cütün üstünə tək gələndə isə bizdə bu ikisi də nə verir bizdə? Bizdə də bunlar tək verir. Yəni biz elə eləməliyik ki, bunlar maksimum tək ədəd olsun. Ona görə də bax, ən kəllə haradır bizdə? Ən yuxarı buradır. Yəni ən axırıncı nəticə burada alınır. Bu ikisinin cəmi bu verir, bu ikisinin cəmi bu, bunların cəmi bu, sonra bununla bunu. Yəni elə eləməliyəm ki, lap aşağıdakılar var. Bax, bunları tutalım, siz çox adam götürüb bunları tək yazır, düzdürmü? Baxın, deyir müəllim, bunları tək yazaram ki, 4 dənə nağd olsun. Bundan sonra o tək olmayacaq. Baxın, təklə tək cüt. Bu təklə tək cüt, bununla da bu cüt. Sonra qalan cütlərin damısı cüt verir, cavab olur belə 4 dənə. Amma bu ən çoxu deyil. Aydındır, bizdən ən çoxunu istəyir axı. Ona görə də nə edirik? Ona görə də, bax, aşağılara yox, ən yuxarı tək yazmalıyam. Düzdür mü? Bu, ən yuxarı tək yazsa, deməli, nə edirik? Bax, bu təkdirsə, tək hansı ədədlərin cəmi təkdir? Cütlə təkin. Biri cüt, biri tək olmalıdır. Bax, bu tək nədir? Ümumiyyətlə, bu tək elədir ki, gəl belə eləyək. Bax, bu cüt ədəd, ya 2 dənə cüt ədədin cəmi ola bilər, ya da 2 dənə tək ədədin cəmi. Təbii ki, mən istəyirəm ki, təklər çox olsun da. Ona görə bu cütü ancaq təklə təkdən almaq daha məsləhətlidir. İndi bu təkdirsə, bunun cavabı tək olmaq üçün təklə cütü toplayanda tək olar. Bura oldu cüt. Gəlin, lap istəsəz, bayaq yazmışdım, əslində silindi. Baxın, cüt üstə gəl, cüt, cüt verir. Tək üstə gəl, tək də cüt verir. Cüt üstə gəl, tək, cüt üstə gəl, tək, yaxud tək üstə gəl, cüt bizə nə verir? Bunlar bizə verir, bunların ikisi də bizə verir tək ədədləri. Yəni, bax, bu dörd düsturdan istifadə eləməliyik. İndi, bu təkdir də, hə? Yaxud, bax, belə deyək, bu cüt var, bu cüt necə alına bilər? Yaxşı ki, təklə təkdən alınsın da, o məsləhətdir. Təklə təklə. Bax, bu təkdirsə, tək almaq üçün nə lazımdır? Tək üstə gəl, cüt. Yəni, bu təkdirsə, bu cüt olsun. Bu cütsə, bunun da cavabı tək olmaq üçün, bu da olmalıdır tək. Söz, bitdi, getdi. Yəni, əsas elə də çətin sual deyil. Bir də mahiyyətini bilsəz, bu hissələri də bilsəz, problem olmayacaq. Ən çoxu neçədən tək ədəddən istifadə olunur? 1, 2, 3, 4, 5, 6, bu da 1, 7. Yəni, cavabımız olur B bəndi. 14-cü sualımıza baxırıq. Belə bir şərt verir. Çox qəşən sualdır bu da. Deyir, müstəvi üzərində 2 dairə çəkərək ən çoxu 3 qapalı sahə əldə eləmək olar. Baxın, 2 dənə dairəni çəkib, maksimum 3 dənə qapalı sahə. Bu birinci, bu ikinci, bu üçüncü. Bu aydındır. İndi. Deyir ki bizə. Müstəvi üzərində indi 2 dənə düzbucaqlı çəkərək ən çoxu neçə qapalı sahə əldə eləmək olar? Baxın, ən çoxu deyirsə, ümumiyyətlə çalışmalısınız ki, bu tip suallarda ən çoxu falan istəyirsə, ən azı, yəni bizdə 2-3 ehtimalımız var. Yəni diqqətli olmalıyıq. Ona görə də elə eləməliyik ki, burada kəsişmə nöqtələri çox olsun. Baxın, indi mən təxminən çəkəcəm. Bax, bu birinci düzbucaqlım olsun mənim tutalım, hə? Bu oldu mənim birinci düzbucaqlım. İkinci düzbucaqlını çox adam götürür, çəkər belə bir şey. Deyər müəllim, 1, 2, 3, 4, 5 dənə. Və cavabda da 5 var özdə. Bu ən çoxu deyil. Bunun ən çoxu başqa cür olacaq. Baxın, ən çox eləmək üçün biz bunu, bu düzbucaqlını, bax, bu cür çəkməliyik. Görürsünüz, maksimum sayda kəsişmə nöqtəsi olsun deyənə. Onlar da belə bir şey, bunlar da düzbucaqlıdır. Görün, nəsə nə oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, bir də tən ortada 9. Ona görə də cavabımız olur Y bəndi. Və son olaraq sonuncu sualımız, deməli, bizdən bu sualı istəyir. Çox rahat sualdır, problemi həllini deyəcəm. 2-nin kvadratının üstündə 1-in kvadratının gələndə olur 5. 3-ün kvadratı ilə 2-in kvadratının toplayanda olur 13. Amma məsəl üçün, burada görürsünüz ki, ayrı bağ bunlar. 3-dən 4-dən 13 alınmır. Bax, məsələn, 4 ilə 5-in kvadratları cəmi verir bizə 41, 6 ilə 5-in kvadratları cəmi bizə 61 verir. Nəm? İndi baxın, burada belə bir söhbət var indi. Deməli, baxın, 61 ilə 41-də biz necə yanaşacağıq biz buna? Baxın,
Burada rəqəmləri cəmir. Bax, görürsünüz, bax, ümumiyyətlə tək rəqəmlər dədlər də alınır, cüt rəqəmlər dədlər də alınmırsa, deməli 99% rəqəmləri ilə bağlıdır. Bayaqçılar tək idi, yəni tək rəqəmli idi, bir rəqəmli idi alınırdı. Amma baxın, burada 41-i 61-dən 74-ə oy sumla nətər alaraq? Yəni ki, biz 61-ə 6 ilə 1-in cəmi, yəni 7 kimi baxırıq. 41-ə də 4 ilə 1-in cəmi, yəni 5 kimi baxırıq. İndi sonra 7 ilə 5-dən 74-ü almaq olar da. Yəni 49 üstə gəl 25 bizə verir 74. Aydındır? Yəni rəqəmləri toplayıb şey edirik. Niyə görə bu qayda ödəyir? Çünki bir rəqəmlər də nonsta rəqəmlərinin cəmi özü verir. Yəni 4-ün rəqəmlərinin cəmi nədir? Məsəl üçün 4. Deməli sualı həll oldu belə. Rəqəmləri cəmini tapıb alınan cavabı kvadrata yüksəltmək. Daha doğrusu rəqəmləri cəmini tapıb alınan ədədləri ayrı-ayrı kvadrata yüksəldib toplamaq. Bax 5-in kvadratı bizdə verir 25. İndi bu 13 iki rəqəmdir axı. Mən buna 4 kimi baxmalıyam. 1 ilə 3-ün cəmi kimi. 4-ün də kvadratı bizə verir 16. 25 ilə də 16-nı toplayanda cavabımız olur 41. Yəni cavab olur Y bəndi. Və bu da Kahoot-un son sualı idi. Növbəti videolarda görüşənə dək. Sağ olun, salamat qalın.